Arzu Bey, Japon iktidarının islahat edeceğine inanırsız mı? Japon iktidarının Tayyip islahat Bey, edeceğine. islahat etmək üçün öncə islahatın nə olduğunu bilməlidirlər. İslahat birinci növbədə İlham Əliyevdən, Bəylər Əyyubovdan, Eldar Mahmudovdan başlayır. Yəni nazirini belə dəyişdirə, müavinini dəyişdirə bilməyən bir nazir sistemi dəyişdirib islahat eləyə bilərmi sizcə? Əlbəttə ki, yox. Yəni kimi bunlar nəyi islahat eləyəcək ki? Hamısı özlərinin şəcərəsi, kökü, nəsli, qəbiləsidir. Yəni özləri özlərini mi vəzifədən çıxardacaq? Əgər islahat olacaqsa, deyirlərsə, deməli etiraf edirlər ki, islahata bir ehtiyac var və hər şey qaydasında deyil. Təbii ki, mən o qədər də ümidli deyiləm ki, bu hakimiyyət islahat ilə. İslahat dediyim kimi öncə zehniyyətdən başlayır. Yəni əgər zehniyyətdə, bir təfəkkürdə, bir vizyonda bir islahat olarsa, o zaman dəyişiklik gözləyirəm. Tez-tez iktidarı feodal və gerici təfəkkürdə qalmaqda ittiham edirsiniz. Bunu nə ilə əsaslandırırsınız? Səriyə bəy, yəni gerçəkdən də yəni bu iqtidar özü öz əməllərinlə yəni buna əsas qazandırır. Yəni bu qədər dənizi, havası, torpağı olan, kürüsü, qızılı, nefti, qazı, faydalı qazıntıları zəngin olan ölkənin gəldiyi bir duruma baxın. Yəni biz isə yaşamaq üçün, yəni hər gün sabaha millət neynir? Sabaha sağ çıxmaq üçün, hətta saatlara sağ qala bilmək üçün çörək arxasında mədələrə həbs olunub insanlar, düzdürmü? Yəni dünya 22-ci əsri danışır. Suni zəka, texnologiya, metaverse, kosmos deyir. Beyin siqnalları ilə hərəkət edən silahlar var. Yəni mən onu oxumuşdum. Hətta və hətta düşüncə gücü ilə əşyaları tərpətmək deyə bir anlayışdan bəhs edirik. Yəni hələ 105 il öncə Fətəli Xan Xoylu, Rəsizadə kimi babalar yoxdan ölkə quraraq böyük güclərin olduğu dünya xəritəsində Azərbaycanın adını müstəqil dövlətlərin hansı ki siyahısında yer almasını bacardılar və xəritədə bir Azərbaycan dövləti yaratdılar. Yəni bizim böyük ənələrimiz var, 1500 illik dövlətçilik təfəkkürümüz var. Yəni indi 105 il öncəsi ilə bugünə yəni müqayisə edin, yəni gerçəkdən də biz geridə mi qalmışıq? Yəni, o əli təmiz olan Nəsib bəy, Yusif bəylilər, əli təmiz olan digər deməli insanlara baxın və bugünə baxın. Gəlin gör gerçəkdən də biz irəli mi getmişik? Yəni gerçəkdən də yəni yeri gəldiyində ərəblərə, yeri gəldiyində ruslara, yeri gəldiyində qərblərə, qərbdəkilərə və digərlərinə, yəni gerçəkdən də iradəmizi qəbul elətdirə bilmişik. Amma ölkəmizdə hər kəsi ədalət, yəni əhatə eləyəcək bir ədalətə ehtiyac var. Yəni həyat ədalətin olduğu bir yerdə var. Vəhşətin, qəddarlığın olduğu yerdə əlbəttə ki, həyatlar məhv edilir. Yəni bu iqtidarın da bu deməli feodal təfəkkürlü, bu gerici, mürtəci iqtidarın da əyilib bir xalqın əllərini öpməsi lazımdır. Yəni milləti sındırması deyil. Yəni cəmiyyətdə parçalanma və düşmənçilik gücləndirirlər. Yəni ölkədə könül açan ciddi bir irəliləyiş, yenilik, sağdaşlıq yox, yəni tayfa bazlıq, nəsil bazlıq, oğurluq. Yəni insanlar varkən saatlarla insanlar qul kimi işlədilirsə, əzilən bir xalq varkən mədələşmiş bir iqtidarın instinktləri feodalizm deyil, bəs nədir? O zaman mən sizə sual edirəm.